Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramı yenə də sizinlədir. Əziz izləyicilər, Soydaş proqramının bugünkü buraxılışında Türkiyədə yaşayan soydaşlarımızın Azərbaycan məfkurəsini, ümumiyyətlə Türk məfkurəsinin yaşamasında fəaliyyətləri, çalışmaları, ümumiyyətlə Türkiyədə Türk dünyası ilə bağlı yanaşmalar, Azərbaycandakı problemlərin Türkiyədə əks-sədası, onların həll olunması üzrə çalışmalar haqqında söhbət edəcəyik və bugün çox dəyərli bir soydaşımız qonaq gəlib proqramımıza. Sizin də yaxşı tanıdığınız yəqin ki, Cavid Mövsümün imzası, gənc tarixçi alimimizin imzasını oxucular və soydaşı izləyən əziz izləyicilərimiz yaxşı tanıyırlar. Hal-hazırda Cavid bəy Türkiyədə fəaliyyət göstərən Yerli Düşüncə Dərnəyinin də Azərbaycan təmsilçisidir. Cavid bəy, xoş gəldiniz. Xoş gördük, Rüfət bəy. Öncəliklə, dəvətinizdən dolayı təşəkkür edirəm. Mənim üçün bir şərəf oldu. İkinci növbədə həm öz salamlarımı, həm də bizim Türkiyədə fəaliyyət göstərən Yerli Düşüncə Dərnəyinin sədri Ordu Millət Vəkili Mətin Gündoğdu və Onursal Başqanımız Türkiyə Cümhurbaşqanının baş danışmanı Yalçın bəy Topçunun salamlarını efir vasitəsilə, sizin proqram vasitəsilə, həm sizin bu televiziyanın heyətinə, həm də Azərbaycan xalqına salamlarını, saygılarını, sevgilərini çatdırmaq istəyirəm. Təşəkkür edirik. Təbii ki, saydığınız isimlər, istər Yalçın bəy, istərsə də Mətin bəy, Türk milli davasında öz imzaları olan insanlardır və hər zaman onların fəaliyyətlərini və Yerli Düşüncə Dərnəyinin fəaliyyətlərini, istərsə də öncəki siyasi fəaliyyətlərini izləyirik Azərbaycan olaraq. Salam göndərən sağ olsun. Elə yeri gəlmişkən, öncə proqramımızın bu yerində, elə istər Yalçın bəyin özü də, məncə, Qafqaz kökənlidir, Qafqaz kökənli bir türkdür. Fərq etməz, amma Azərbaycan davasında, Azərbaycanın çəkdiyi acılarda hər zaman Azərbaycanın yanında olan birisidir, Mətin bəy də həmçinin və digər Yerli Düşüncə Dərnəyinin üzvləri. Azərbaycanın yanında olduqlarını hiss etdirməyi bacarıblar bu bir illik, səhv etmirəm, Yerli Düşüncə Dərnəyinin bir il, iki ilə yaxındır bu dönəmdə. İstəyərdim ki, ümumiyyətlə, bu dərnəyin fəaliyyət prinsipləri və təbii ki, çalışmalarını görürük, özəlliklə Xocalı soyqırımı ilə bağlı tədbirlərini izlədik və başqa tədbirlərini izləyirik. Amma dərnəyin yaranma səbəbləri və dərnək nə ilə məşğuldur? Biraz bu barədə məlumat verərsiniz, zəhmət olmaz. Təbii ki, Yerli Düşüncə Dərnəyi adı çəkilən şəxslərin təşəbbüsü ilə 2 il bundan öncə elə mənim də o artıq Türkiyəyə yerləşdiyim bir dönəmə təsadüf etmişdi, mən bu təhsilimlə bağlı. 2 illik bir fəaliyyəti vardır, 2 il bundan öncə quruldu. Öncə, təbii ki, həm dərnək, həm də Yerli Düşüncə Dərnəyi adında Yerli Düşüncə Dərgisi də, yəni jurnalı da fəaliyyət göstərir. Dərnəyin əsas məqsədi yerli, milli, düşüncəli insanları bir araya gətirmək öncəliklə budur. Bunun əsasən coğrafi anlamda olaraq Türk-İslam coğrafiyası üzərinə köklənib. Amma təbii ki, dərnəyimizin qapısı hər bir Adəm övladının üzrünə açıqdır. Yəni, hər kəs gələ bilər, hər kəs fəaliyyət göstərə bilər. Bundan başqa, dərnəyimizin əsas bir prinsiplərindən biri də, strukturlarından biri də gənclərə meyillilikdir, gənclər üzərinə daha çox ağırlığı verilməsidir. Biz bu yolda, misal üçün, Türkiyədə təhsil alan həm türkiyəli, həm də xarici ölkələrdən gəlmiş təhsil alan gənclərə çox böyük bir önəm veririk, tədbirlər keçirdirik onlardan və bu mütəmadi olaraq davam edir. Bundan başqa, Yerli Düşüncə Dərnəyi yarandığı bir dönəmdən başqa bir ölkələrlə bağlı yoxdur belə bir şeyi, amma Azərbaycandan sırf vardı. Bu bəlkə də bizim böyük bir türklər demiş avantajımızdır. Azərbaycan təmsilçiliyi yaradıldı və ya Azərbaycan üzrə sorumluluq
Bunu da mənə sağ olsunlar ki, etibar etdilər. Mən də bu müddət ərzində əlimdən gələni çalışdım ki, Azərbaycanımız adına, Türkiyə adına bu fəaliyyətlərimlə, bu işin öhdəsindən uğurlar. Yəni, Azərbaycana verilən önəmin göstərsin təbii ki. Bəli. Və biz bu 2 illik fəaliyyət ərzində çox böyük bir, Azərbaycan adına çox böyük bir fikrimcə uğurlara imza ata bildik. Çünki uğurlar nə üçün deyirəm? Çünki bu, eyni zamanda Azərbaycan ictimaiyyətini, həm Azərbaycan hökumətini, həm QHT-lərin, Azərbaycanda fəaliyyət göstərən QHT-lərin, mətbuat orqanlarının diqqət mərkəzində ola bildik. Fəaliyyətlərimizə gəlincə, Azərbaycanla bağlı projelərimiz və ya hər bir layihələrimiz mən bugünə kimi nə ki sunmuşam, yəni onlara təklif etmişəm, irəli sürmüşəm. Başda Yalçın bəy olmaqla düzgün vurğuladınız, o da Qafqaz köyü, yəni Ardahan'dan Axıska türklərin kökənindəndir. Hər bir zaman bəli deyib və həyata keçirilib. Bizim Azərbaycanla bağlı olaraq fəaliyyətlərimizdə, məsəl üçün, ara sıra Azərbaycan çay süfrəsi təşkil etmişik. Orada prezentasiyalar keçirmişik, Azərbaycandan görüntülənib, Azərbaycan haqqında məlumat, bilgi vermişik xarici, misal üçün, tələbələrə. Yəni, sizin kontingentiniz təkcə Türkiyə toplumundan ibarət deyil, yəni xaricilərə də Azərbaycanın təqdimatını daha çox xarici vətəndaşlara, başqa ölkələrinin də əlaqələrimizi sıx qururuq. Təbii, burada daha çox Türk dünyası və İslam dünyası ilə əlaqələrimiz. Amma yenə dediyim kimi, başqa ölkələrində fərq qoymuruq bu bizim layihələrimizdə. Bundan başqa biz Azərbaycanla bağlı olaraq müxtəlif, misal üçün, tədbirlər düzənləyirik, Azərbaycan gecəsi keçirdirik. Burada Azərbaycan mədəniyyət açısından tanıtımını təşkil edirik. Bundan başqa biz Türk dünyasına yön verən Aydınlar adında bir layihə işləmişdik. Mədəniyyət Turizm Nazirliyinin, yəni Türkiyənin Mədəniyyət Turizm Nazirliyinin dəstəyinə. Orada biz 5 böyük bir aydının posterini hazırladıq, tanıtımlar təşkil etdik ki, onlardan da biri Azərbaycana mütləq yer verildi. Bu da Əli bəy Hüseynzadənin haqqında bir posterdir. Onun həm yazısını da özüm hazırladım. Sonradan bu kitablıq halında çap olundu və müxtəlif Türkiyənin mədəniyyət təhsil ocaqlarına paylanıldı. Bundan başqa bizim Xocalı faciəsi ilə bağlı olaraq bu il keçirdiyimiz mötəbər bir tədbirimiz oldu. Bu, təbii ki, hər bir Azərbaycan, hər bir dünyanın, Türkün və ümumiyyətcə insanlığa hörməti olan, insanlığa dəyər verən hər bir şəxsin borcudur ki, bu soyqırım mövzusunu gündəmə gətirsin. Bu soyqırımdan içində Xocalı soyqırımı təbii ki, bunlar insanlar mariflənərək tarixdə gələcək dönəmdə bir daha belə bir səhvlərə yol verməsinlər. Xocalı soyqırımı çox möhtəşəm keçirildi, gerçəkləşdi. Gözlədiyinizdən də həddindən artıq çox möhtəşəm oldu. Çox sayda Türkiyənin ictimaiyyəti, QHT-ləri, mətbuat orqanları toplandı. Yəni, haradasa 500-ə yaxın bir insan toplanmışdı. Bizim səfirliyimiz də ilk dəfə olaraq, misal üçün, nümayəndəlik gəldi, iştirak etdi. Biz buradan Azərbaycanın qonaqları dəvət edilmişdik. Özəklə, bizim Qarabağ müharibəsi qəhrəmanı İbad Hüseynlini dəvət etmişdik. Burada da biz ictimaiyyətə, Türkiyə ictimaiyyətinə Xocalı soyqırımının həqiqətlərini çatdırmağa çalışdıq və ilk dəfə olaraq, bəlkə də bu bizim ardısa bir uğurumuz deyərdim ki, bilirsiniz, Türkiyə Cümhuriyyəti məlum bəzi səbəblərdən dolayı bugünə qədər Xocalı soyqırımını rəsmi olaraq soyqırım olaraq tanınmamışdır. Və orada ilk dəfə olaraq, yəni iqtidarı, hökuməti təmsil edən, yəni artıq Cümhurbaşqanı baş danışmanı Yalçın Topçu oradan çıxış edərək, kifayət qədər də millət vəkilləri gəlmişdilər, istərilə AK Partidən, yəni AK Partidən 5-dən çox millət vəkili vardı, digərləri. Orada müraciət edərək dedi ki, 2011-ci ildə
Hansısa bizə aidiyyət olmayan uzaqda, Meksika adında bir ölkə, Azərbaycanın haqlı mövqeyini dəstəkləyərək Xocalı soyqırımını tanımışdı, onun hüquqi qiymətini düzgün şəkildə verə bilmişdi. Amma biz bu günə qədər bunu etməmişik və bunun üçün də buradakı əyləşən parlamentarilərə müraciət edərək bunu tezliklə gündəmə getmək və qəbul etməyi önəmlə rica edirəm və tələb edirəm demişdi. Bu da Türkiyə üçün ilk idi. Yəni dövlət səviyyəsində səslənən fikir idi və bunu bu fikir də çox Azərbaycanda da eyni zamanda əks bir reaksiya, yəni əks sistem bir həmin bir reaksiya, adekvat reaksiya verildi. Bəli, həmin Yalçın bəyin özünə də məsəl üçün dəvətlər gəlməyə başladı. Bunun bir örnəyi bizim bu yaxınlarda bilirsiniz Şəki şəhərimiz, gözəl Şəkimiz Türk dünyasının kültür başkənti seçilmişdi. Onun açılış mərasiminə bizim də dərnəyimiz, yəni Türkiyədən başqa yəni nümayəndəlik yox idi. Elə rəsmi səviyyədə bir Yalçın başqan dəvət olunmuşdu. Təbii mənim müşahidəmlə gəldik biz buraya, səfər etdik və Şəkidə ona ödül törənində ödül təqdim olundu. Yalçın bəy burada da öz asilliyini belə qardaşlığını göstərərək tədbirin sona qədər qalmadı. Bizim hörmətli nazirimiz Əbülfəz Qarayev də müraciətində dedi ki, mən sabahki tədbirə yəni qalmayacağam. Mən buradan mənəvi borc bilirəm ki, biz Qarabağa gedək. Bu da aprelin sonlarına təsadüf edirdi ki, həmin gündə bizim səfərimizdən 1-2 gün öncə Ağdamın bəzi müxtəlif yerlərində erməni faşistləri tərəfindən belə deyərdim. Cəbhə xətti ilə deyil, artıq cəbhədən o tərəfə mərmiləri yağdıraraq sivil kəndləri vurmuşdur. Bizim vəfat edənlərimiz oldu orada bildiyimiz kimi. Oraları ziyarət etdik, tam mərmilərin, güllələrin düşdüyü yerlərə, dəydiyi yerlərə, ailələrini itirən, ailə üzvlərini itirən adamlara başsağlığı verdik. Qaçqın şəhərciklərində məcburi köçkünlərlə görüşdük, Qarabağ qaziləri ilə görüşdük. Hətta bizi Ağcabədir icra hakimi də bilərək bizi özünə bir məqamı, öz məqamında bir çaya dəvət etdi. Bizim bu addımımızdan çox fəxrisi keçirdiyini bildirdi. Bundan başqa... Amma bildiyimizə görə siz maraqlı danışırsınız, sözünüzü kəsmək istəmirəm. Yalçın bəy əskər paltarında Zəfər bölgəsinə getmişdi. Yəni Azərbaycan mediasında kifayət qədər əks olunub. Bu Azərbaycanın haqlı davasına bir daha bir qardaşlıq mesajıdır. Yəni arxa durma mesajıdır ki, yəni mən bir daha Azərbaycan adına, Soydaş proqramı adına, Kanal 13 adına Yalçın bəyə və sizin Yerli Düşüncə Dərnəyinə öz təşəkkürlərimi bildirmək istəyirəm. Yerli Düşüncə Dərnəyinin bircə sualla istəyirəm ki, Yerli Düşüncə Dərnəyinin fəaliyyətləri haqqında söhbətimizin bu hissəsində yekun vuraq. Niyə məhz Yerli Düşüncə adı seçilib sizin dərnəyə? Bu sual mənə də maraqlandırırdı. Bunun ortaq bir bu təşkilatı dərnəyə quranların ortaq bir fikri idi. Soruşanda burada məhz yerli və milli şuurun yer alacağına və bu milli şuurun bizim çevrəmizdə olacaq, ətrafımızda birləşəcək, yəni xarici ölkələr, başqa millətlər bizim milli, yerli düşüncəmiz ətrafında birləşərək yaxınlıq tapacaq kimi bir fikir. Anladım, yəni yerli düşüncə deyərkən biz necə ki Əlibəy Hüseynzadəni, Məhəmməd Əmir Rəsulzadəni, Əhməd Ağoğlunu, İsmail Qasparalı, Yusuf Aksuranı düşünürük. Sizin də dərnəyiniz o düşüncənin daşıyıcısıdır. Yaşaması daşıyıcısıdır. Çox gözəl. Cavid bəy, siz Azərbaycanda elə gənc yaşlarınızdan, yəni universiteti bitirən andan pedaqoji fəaliyyətlə məşğul oldunuz. Yəni bir gənc olaraq gənc tarixçilərin barmaq sayı tarixçilərin sırasında. Amma birdən Türkiyədə təhsilinizi davam etdirməyə qarşıya məqsəd qoydunuz. Bu da təbii ki təqdir olunan haldır. Bildiyimə görə 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində milliyyəti demokrat dünya görüşünün, ictimai baxışının tarixi ilə məşğul olursunuz Türkiyədə. Mən istəyərdim bir neçə kəlmədə bu barədə söhbətimizi davam edək. Təbii ki, əgər Yerli Düşüncə Dərnəyinin fəaliyyətləri ilə bağlı sözünüz qutardısa, çünki bu fəaliyyətlər bitən deyil. Doğrudur. Mən bir daha təkrar eləmək istəyirəm ki,
biz Azərbaycan olaraq izləyirik Yerli Düşüncə Dərnəyinin fəaliyyətlərini və təqdir edirik təbii ki. Yəni, son olaraq bir yerli düşüncə haqqında bunu deyə bilərəm ki, 2 illik bir fəaliyyətimiz ərzində o qədər, yəni bizim fəaliyyətlərimizin genişliyini göstərən bariz nümunələrindən biri bu ola bilər ki, ən son biz bir neçə ay bundan qabaq, hətta Cümhurbaşqanı Sayın Rəcəb Tayyib Ərdoğanın qatılımı ilə özü çıxdı bir 30-35 dəqiqə çıxış elədi. Çıxışı ilə bir 5 minlik bir böyük bir salona, yəni gözlədiyimizdən də çox böyük bir salona. Siz Azərbaycan geyimi ilə təmsil olunduq. Bizlər də təmsil olunduq. Sayın hörmətli prezidentlə görüşdük. Orada təqdim etdilər bizim fəaliyyətimizi də Azərbaycanda. Orada da bizə vurguladı ki, çox doğru bir yol tutmuşsunuz Yerli Düşüncə Dərnəyinə ki, bəs Azərbaycan xəttinizdə bir çizginiz də vardı. Bu bizi çox qürurlandırır. Yəni bundan sonra da fəaliyyətlərimizi geniş tutacağıq. Sözümü uzatmadan həmən mənim daha çox belə maraqlı bir ikinci bir tərəfimdir bu tarixçilik, yəni ikinci və əsas tərəfimdir belə deyim. Çünki ömrümün hardasa bir 8 ildən çoxunu yəni bu tarix istiqamətinə xərcləmişəm. İstər bakalavr, istər magistratura dönəmində, doktorantura dönəmi. Öncəliklə mən bizim əsasını Məmməd Əmir Rəsulzadənin qoyduğu Bakı Dövlət Universitetinə hər bir zaman demişəm, bir 2 illik də orada pedaqoji fəaliyyətim olub. Hər bir zaman tələbələr qarşısında demişəm, bununla həmişə qürur hissi keçirmişəm. Bakı Dövlət Universiteti Azərbaycanın Məmməd Əmir Rəsulzadənin bizim üçün bəxş etdiyi bir nemətdir ki, bu nemətin dəyər qiyməti heç bir şeylə ölçülməzdir. İkincisi, təhsilimi xarici ölkələrdə təbii ki, çox fürsətlər olub, amma düşünməmişəm getməyi. Ən sonda amma hər zaman düşünməyəm, yəni Türk dünyası çərçivəsində haradasa gedib ola bilər araşdırma falan. Tali ilə gətirdi ki, qismət oldu. Yəni mən də heç gözləmədiyim halda Türkiyənin bugün ən öndə gedən universitetlərindən biri olan Hacettepe Universiteti, hətta bu il ikinci sıralamada ikincidir, Ordudan sonra. Orada tarix bölümündə təhsilimi davam etdirmək qismət tutuldum. Çox dəyərli bir professor, müəllim heyətlərlə tanış olduq ki, onlar bizə düzgün bir istiqamət verməyə çalışdılar və verdilər. Oradakı Türkiyə vasitəsilə bəzi arxivlər, bəzi mənbələrə ki, əlimiz, qolumuz daha da çox açıldı və araşdırdığım dönəmi araşdıraraq belə, yəni bir tək bunu deyə bilərəm ki, Azərbaycan o dönəmdəki aydınları, ümumən o dönəmi 19-cu əsrin sonu 20-ci əsrin başlarında Türk düşüncəsini ortaya gətirən bir Azərbaycan, Qafqaz Türkləri, o zaman Qafqaz Türkləri deyilər, sonra bunu Azərbaycan Türkləri deyəcəklər. Söhbət Quzey Azərbaycandan gedir təbii ki. Bir də bu Volqa boyu Tatarlar, Türklər və Kırım Türkləridir. Amma bunların fərqi vardır, çox böyük bir fərqi vardır. Qafqaz Türkləri, yəni Azərbaycan Türklərinin etdikləri, ortalığa qoyduqları tezislər, fikirlər, yazdıqları yazılar, məqalələr, hər bir şey Türk dünyasının daha çox qabağa getməsinə səbəb olub və hətta mən tam əminliklə deyə bilərəm ki, bugün Türkiyə Cümhuriyyətinin varlığı, bugün Türk Cümhuriyyətlərinin 90-dan sonra varlığı məhz o dönəmdəki Azərbaycan aydınlarının fikirləri əsasında qurulmuş, o modeldə qurulmuş bir onun ardıdır bugün. Yəni, onların əməyi danılmazdır. Bunu bəlkə kimlərsə inkar edə bilər, amma tarixçi qismləri, yəni akademisyen biriləri, istər Türkiyədə olsun, istər harada olursa olsun, bunu qəbul edirlər. Və burada heç bir qısqanclıq bir şey də yoxdur. Və ya mən də nədəsə burada yəni, izləyəcəyiniz yanlış alamsa, Azərbaycanlar kimdənsə üstün tutmuram. Mən turançı əqidəli bir insanam. O dönəmdə Azərbaycanda olmuşsa, yetişmişsə, demək ki, o dönəmdə o olmuş. Amma sonra da misal üçün bunun ardını Türkiyədə görürüksə, misal üçün Mustafa Kemal Paşa'da Türkiyəyə qismət olmuş, bizim Türk dünyasının başqa yerində çıxmamış belə birdən. Yəni, hər bir şeyin öz dönəmi var, hər bir tarixin öz məqamı var. Və yəni, o ictimai siyasi düşüncə Qafqazlardan, Kırımdan, İsmail bəy Qasparalı Kırımda idi, oradan başlamış Azərbaycanda
Əli bəy Hüseynzadənin, Əhməd bəy Ağaoğlunun təbii ki, inkişaf etmişsə də, amma özünün apogeyini Türkiyədə, bəli, Türkiyədə tapmışdır. Mən sonradan Ziya Gökalplar oldu Türkiyədə, təbii. Yusuf Aksura yenə də getdi Türkiyədə. Yəni, bu sahəni təbii ki, siz öyrənirsiniz və öyrənəcəksiniz. Və məncə bir böyük bir dəryanı xatırladır. Bu sahədə sizə uğurlar diləyirəm. Verilişimizin sonuna gəlib çatdıq Cavid bəy. Təbii ki, gələcək fəaliyyətləriniz barəsində soruşmaq istəyərdim. Birinci kəlmə ilə həm özünüzün gələcək fəaliyyətiniz, həm də Yerli Düşüncə Dərnəyinin gələcəkdəki çalışmaları haqqında birinci kəlmə ilə bizim izləyicilərə məlumat verərdiniz. Təşəkkür edirəm. Bizim öz fəaliyyətimlə bağlı, yəni tarix istiqamətində fəaliyyətimlə bağlı bunu deyə bilərəm ki, hal-hazırda araşdırma dönəmindəyəm. Və o araşdırmanı araşdırma dönəmindəyəm və o araşdırmanı davam etdirirəm və etdirəcəyim fikrimcə. Yəni başqa bir yolum da yoxdur. Zaten bu mövzunu seçmişik. Bunun üçün mən yaxın gələcəkdə istər Güney Azərbaycanda, Təbriz arxivlərində, Tehran arxivlərində, Türkiyədə, Ankara arxivlərində, Tiflis arxivlərində, Rusiya arxivlərində çalışmağı düşünürəm ki, daha tutarlı, daha... Yəni, bilirsiniz, onların fikir tarixi deyilən bir şeydir, onların fikrinə tam vaqif olmaq üçün bunu araşdırmağı düşünürəm. Yeni bir mövzudur, yeni bir kontekstdir, yanaşmadır. Hələ belə bir mövzu işlənilməyib. Düşünürəm ki, yəni, çalışacağım əlimdən gələndim ki, öz millətimə faydalı olsun. Yerli düşüncəyə gəldiyimizdə isə, Yerli Düşüncə Dərnəyi fəaliyyətində biz qərarlıyıq, israrla irəliyə doğru addım atırıq. Mənim də üzərimə düşən, öz öhdəmə düşən tərəfi artıqlaması ilə çalışıram, əlimdən gələnləri edim. Həm Azərbaycanımız adına, həm Türk dünyası adına. Bilirsiniz, indi müqəddəs Ramazan ayıdır. Bu ay münasibətilə də bütün millətimizə Allah-u Teala'dan diləyim budur ki, bütün millətimizə, bizim bu Azərbaycan millətimizə öz riskini əskik etməsin, inşallah. Və bundan başqa, bu, yəni biz Yerli Düşüncə Dərnəyi olaraq fəaliyyətimizi, dediyim kimi, yaxın gələcəklərdə çox daha böyük bir proyektlərə imza atacaq. Cavid bəy, yeri gəlmişkən, sizin Güney Azərbaycanla bağlı hər zaman duyarlı olduğunuzun qənaətindəyəm və fəaliyyətlərinizdə də izləmişəm. Yerli Düşüncə Dərnəyinin Güney Azərbaycanla bağlı da çalışmaları varmı? Yəni, o düşüncə olaraq, mən Türkiyə toplumunda Güney Azərbaycanla bağlı kifayət qədər məlumatsızlıq gördüm. Ona görə, yəni Yerli Düşüncə Dərnəyi Azərbaycanın böyük bir qismi olan Təbriz mərkəzi Güney Azərbaycan haqqında nə düşünür? Vardır, təbii ki, çox böyük bir maraq vardır Yerli Düşüncə Dərnəyinin Güney Azərbaycan mövzusunda. Və Güney Azərbaycanın bütün siyasi-ictimai həyatını yaxından izləyir. Bundan başqa, təbii, biz siyasi partiyə və təşkilat deyilik. Daha çox kültürəl təşkilatıq. Və bizim daha çox orada fəaliyyət göstərən, oxuyan, təhsil alan Güney Azərbaycanlı tələbələrimizi, məsələn, dərnəyimiz ətrafında birləşdirmişik, dərnəyimiz eyni zamanda burs imkanları da yaradır onlara və ya bir sosial bir məişət problemləri olsa, onları da həll etməyə çalışır və ən böyük verdiyi dəyər, qiymət də bunu deyə bilərəm ki, biz siz Yalçın Başkan 63-cü hökumətdə Turizm və Mədəniyyət Naziri olmuşdu. O nazirliyin dönəmində Türk dünyası Türk Bakanlığında buluşur kimi bir şey etdik. Orada da məhz çıxışçı olaraq, sözlü olaraq mən çıxış edirəm. Musiqi baxımından isə, yəni kültürəl baxımından isə Yanar bəy Sönməz bizim dəyərli ozanımız, dəyərli dostumuz, qardaşımız gələrək orada çırpınırdı Qaradəniz musiqisinin, bir də bu Qazaq Noqayların Dombura musiqisinin ifası ilə, yəni daha da canlandırmış və öz qatqısını vermişdi. Yəni, biz Güney Azərbaycan mövzusunda təbii ki, hər bir zaman həssasıq və bunun haqlı bir şey varsa, haqsız deyiliksə, hər bir zaman onun yanındayıq. İnşallah. Yəni, Yerli Düşüncə Dərnəyinin bütöv Azərbaycan düşüncəsində... Üstəm, yazılarımızda, Yerli Düşüncə Dərnəyinin dərgisində də yazılarımızda, həm də yazarıyam, Azərbaycanla bağlı da yazılar gedir. Eyni zamanda Güney Azərbaycan, məsəl üçün, yazılarımızdan birini biz cilovluq olaylarına həsr etmişdik, böyük bir məqalə. Rastlaşmışdım bəli, Yerli Üçüncə dərgisində. Türkiyə ictimaisini tanış etməyə çalışdım. Çox gözəl.
Nə qədər danışsaq fəaliyyətlərinizlə bağlı yəqin ki bir proqrama sığmayacaq, bir neçə proqrama sığacaq. Biz sizə uğurlar diləyirik. Təşəkkür. Və fürsətdən istifadə edirəm. Hər zaman gözləyirik sizi. Sağ olun. Yerli Düşüncə Dərnəyinin bütün tədbirlərinə, istər siyasi partiya təmsilçisi olaraq, istər borsal cəmiyyəti olaraq, istər Kanal 13 ekipi olaraq hər zaman sizi dəstəkləməyə hazırıq. Çünki Yerli Düşüncə Dərnəyi təkcə Türkiyənin sınırlarında deyil, Türkiyə xaricində də özəlliklə Azərbaycan, Güney Azərbaycan və Türk dünyası ilə bağlı çalışmalarını təqdir edirik. Bu çalışmalarda uğurlar diləyirik və fürsətdən istifadə edib verilişimizin sonunda iyul ayının 26-sında Borsalıda Gürcistanın Dmanisi rayonunun Armudlu yaylasında Borsalı cəmiyyət tərəfindən keçirilən 8-ci Elad bayramına Yerli Düşüncə Dərnəyinin başda Yalçın bəy, Mətin bəy olmaqla bütün üzvlərini dəvət edirik. İnşallah, İnşallah. Sizlər Armudluda ziyarət etmək ümidi ilə. Yəni bu yetkini mənə bir Borsalı Cəmiyyət İdarə Heyətinin üzvü kimi və eyni zamanda Elatın Təşkilat Komitəsinin üzvü kimi mənə tanıyıblar. Mən də sizi dəvət edirəm. İnşallah Elatda görüşmək diləyirəm. Yəni proqramda deyirəm ki, yəni Yerli Düşüncə Dərnəyi rəsmən dəvət olundu ora. Sizə uğurlar diləyirəm Cavid bəy. Sağ olun. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdırıram ki, Soydaş proqramının bugünkü qonağı Türkiyədə fəaliyyət göstərən Yerli Düşüncə Dərnəyinin Azərbaycan təmsilçisi Cavid Mövsümlü idi. Diqqətinizə görə sağ olun, Allah amanında.